Neftçala rayonunda həmkəndlilər arasında silahlı insident baş verib, hadisə ötən gün rayonun Aşağı Sura kəndində qeydə alınıb. Belə ki, kənd sakinləri Elsivər Rızayevlə Zahid Əliyev arasında yaranan mübahisə insidentlə başa çatıb. Kənd sakinlərinin dediyinə görə, insident zamanı Zahid Əliyev üzərində gəzdirdiyi ov tüfəncinin qundağı ilə Elsivər Rızayevin baş nahiyəsindən vuraraq ona xəsarət yetirib. Həmçinin tüfəngdən açdığı atəşlə itinin öldürdüyü də bildirilir. Bu barədə Neftçala rayon polis şöbəsinə məlumat daxil olan kimi Zahid Rızayev polis əməkdaşları tərəfindən saxlanılıb və ondan müvafiq sənədləri olmayan Tula markalı ov tüfəngi götürülüb. Faktla bağlı araşdırma aparılır.